sıra gəldi, hörmətli tamaşaçılar. Qəhrəmanlarımızla sizi yaxından tanış etməyə. İndi biz Milli Olimpiya Komitəsinin konfrans zalına bağlanırıq. Sözü həmkarım Elnur Niftəliyevə ötürmək istəyirəm. Elnur, salam. Salam, Mehman. Buyurun, dinləyirik sizi. Bəli, mən də bütün tamaşaçılarımızı salamlayıram və ilk Avropa oyunları Bakıda ədalət, sağlam rəqabət, dostluq və həmrəylik şəraitində keçir. Ölkələri, xalqları birləşdirərək böyük bir bayram sevinci yaşadır və möhtəşəm idman bayramının bir hissəsi olduğumuza görə biz də sevinirik, biz də qürur duyuruq. Ötən gün Avropa oyunlarında güləş yarışlarına yekun vuruldu. Son yarış günü 4 güləşçimiz mübarizəyə qoşuldu. Onlardan da 3-ü mükafatçılar sırasında yer alıb. Qonaqlarımı təqdim edirəm sizə. Güləşçimiz Hacı Əliyev, Ruslan Dibirhaciyev, Cəmaləddin Maqamedov və nəhayət Firdovsi Umudov bizim sərbəst güləş üzrə yığma komandamızın böyük məşqçisi. Hər birinizi salamlayıram, təbrik edirəm və ilk olaraq elə Firdovsi müəllim, sizdən başlayaq. Ötən günkü güləşçilərimizdən təbii ki, daha yüksək əyarlı medallar gözləyirdiniz yəqin ki, amma 3 bürünc medal necə qiymətləndirirsiniz və onların beləcə gələcək karyerası ilə bağlı sizin fikirləriniz necədir? Mən onu deyərdim ki, yəni bu qazanılan nəticələrə görə mən bütün xalqımızı təbrik edirəm. Bu təşkilatçıların qələbəsidir, Azərbaycanın qələbəsidir, başda möhtərəm cənab prezidentimiz İlham Əliyevin qələbəsidir və dünənki görüşlərimizdə doğrudan da 3 bürünc medal qazanıldı. Biz Hacıdan da, Ruslandan da, Cəmaləddindən də daha əyarı yüksək olan medallar gözləyirdi, ancaq bu güləşdi. Buna baxmayaraq güləşçilərimiz medal qazandılar. Hacı görüşlərini deyərdim. Yarın finalda məğlub olduğu güləşçini o keçən il məğlub eləmişdi. Biz yəni həm qrupunda da yəni Hacının yarım qrupu çox güclü idi. Ona qədər Hacı keçdiyi görüşlərə qədər yəni mən deyərdim çox böyük enerji sərf elədi. Ancaq o rus güləşçisi birbaşa 1/4-dən başladı və 1/4-də güləşdiyi güləşçi də o qədər yəni güclü güləşən deyildi. Mən deyərdim yəni dünyada reytingi olan güləşçi deyildi. Mən Hacı ilə güləşdə də biraz Hacının da taktiki səhifi oldu ki, və bunu da indi gələcəkdə biz qarşıda dünya çempionatı gələcək, dünya çempionatı gözləyir və çalışacaq orada səhvləri aradan götürək və uğurlu nəticə qazanır. Təbii ki, səhvləri aradan qaldırmaqla növbəti yarışlara onu hazırlayacaqsınız. Və biz digər, daha doğrusu güləşçilərimizlə söhbətə də başlayaq. Ruslan Dibirhaciyev 3-cü yerə layiq görüldü, bürünc medal qazandı. Sizin təəssüratlarınız necədir və sizcə özünüzün səhvləri harada oldu ki, qızıla gedən yolda büdürədiniz? Buyurun. Чувствую себя хорошо. Да, стремился на первое. Сделал пару ошибок. Не послушал. Как подсказали тренера, конечно же, расстроил весь тренерский коллектив. Должен был занять первое. Məşqçilərin də əsas gözləntisi onun birinci yerə belə deyək, qazanması idi. Amma təbii ki, nəticələrdən razı qalmaq olar. Çünki ümumi hesabda komandamızın hesabına bu medallar yazıldı. Azərbaycanın xeyrinə yazıldı bu medallar. Və eləcə də Cəmaləddin Maqamedovdan da biz eyni ilə soruşmaq istəyərdik. Siz necə fikirləşirsiniz? Bu səhvləri aradan qaldırıb növbəti olimpiyadada Azərbaycanın bayrağını yüksəklərə qaldıra bilərsinizmi? Что мне помешало? Ну, на свои же ошибки, да, я пропустил 2 ошибки, он прошел мне соперник ноги и взял, заработал свои очки, и вот так и закончилась схватка. На сегодняшний день, может, он лучше меня был, я, иншалла, постараюсь это, выиграть его на чемпионате мира и на Олимпийских играх, завоевать медаль. Maqamedov da öz səhvlərini etiraf edir və təbii ki, olimpiyaya gedən yol dünya çempionatından keçir. Digər güləşçilərimiz kimi o da dünya çempionatında lisenziya qazanıb, olimpiyadada öz gücünü göstərəcək. Biz buna ümid edirik və Hacı, sizinlə də söhbət eləyərdik. Hacı Əliyev,
61 kilogram çəki dərəcəsində qoşaq tutan idmançımız idi. Hacı, dünən biz bu dəqiqələrdə yayımda olanda sizin məğlub olma xəbəriniz gəldi və bizim Olimpiya çempionumuz, ilk Avropa oyunlarının çempionu Toğrul bizimlə birlikdə idi və o çox təəccüblə qarşıladı bunu. Yəni, bir idmançı dostunuz kimi o da təbii ki, sizdən daha qızıl, gümüş medal ən azından gözləyirdi. Yəni, ümidlər çox idi, amma yəqin ki, müəyyən səhvlər sizdə də oldu. Əlbəttə, mən də yəni, bu gümüş medal qalandığıma görə sevinirəm. Səhvlər oldu, düzdür. Rus idmançısı ilə məğlub oldum. O idmançıya qalib gəlmişdim, bayaq Fridosu məlim qeyd elədi. Amma demək olar, həm qrupdan, həm də öz səhvliyimdən də biraz məğlub oldum. Amma əsas odur, yəni, gümüş medal qazandı. Görünür, Rus idmançı revanşa daha güclü hazırlaşıb, yoxsa? Əlbəttə, o da hazırlaşmışdı, o da yəni, bu, hər bir idmançının arzusudur ki, yəni, qızıl medal qazanmaq. O da yaxşı hazırlaşmışdı, amma belə oldu ki, yəni, qismət. Həm də mən birinci görüş yəni, erməni idmançı ilə qarşılaşmışdım. Təbii ki, bunun xüsusi. Çox yəni, güclü idmançı idi o da. O idmançıya çox enerji sərf elədim. Yəni, mən də yəni, xalqımızın, vətən, Azərbaycanda yəni, millətimizin qarşısında o idmançıya qalib gəlmək istəyirdim. Erməni idmançısına bir Azərbaycan əsgəri kimi mən də hal-hazır əsgərəm. Bütün əsgərlərimizə buradan salam deyirik və Sunayev də sizin kimi əsgər xidməti keçə-keçə bizə bu sevincləri yaşatdı və nə gözəl. Əlbəttə, mən də bir əsgər kimi bu qələbəni bütün əsgər qardaşlarıma həsr edirəm. Əsas o erməni idmançısına qalib gəlmək idi. Və şükürlər olsun ki, yəni, medalsız qalmadıq. İnşallah qabaqdan gələn dünya çempionatında çalışacaq ki, yəni, qızıl medallar qazanmış. Firdos müəllim, dünya çempionatından keçir olimpiyadaya yol. Necə qiymətləndirirsiniz idmançılarımızın hazırki səviyyəsini və belə sizin də bir qədər əvvəl dediyiniz kimi o səhvləri götür-qoy edib də daha yaxşı hazırlaşmaq imkanını? Əlbəttə ki, yəni, bu yarış birinci Avropa oyunlarına artıq bir neçə müddətdir biz hazırlaşmışıq. Yəni, həm fiziki təlim məşq toplanışlarımız olub, fiziki hazırlıq üzrə, texnika, taktikan təkmilləşdirilməsi üzrə sözsüz 2 ay qalıbdır hazırlıq dünya çempionatına və 2 ay müddətində də artıq biz bir neçə gündən sonra təlim məşq toplanışına başlayacaq və ondan sonra sözsüz yenə fiziki hazırlıq, texnika, taktikan təkmilləşdirilməsi üzrə təlim məşq toplanışlarına başlayacaq və sözsüz o video analizləri biz öz analizlər aparacağıq idmançılarımızın çıxışları haqqında. Çünki Avropa çempionatı, Avropa birinci Avropa oyunlarında çıxış edən idmançılar bizim dünya çempionatında da rəqiblərimiz olacaqdılar. Sözsüz biz çalışacağıq ki, bəlkə edələdiyim kimi o səhvləri aradan götürüb dünya çempionatında əsas dünya çempionatında birinci, beşinci yer Rio de Janeiro yay olimpiyonundan lisenziya verir, çalışacaq, maksimum lisenziyalar qazanıb, olimpiyonlarında uğurlu nəticə qazanır. Bu uğurları biz də, bütün azarkeşlərimiz də sizdən gözləyirik. Beləliklə, hörmətli tamaşaçılarımız, Avropa oyunlarında güreş yarışları başa çatdı və Azərbaycan millisinin tərkibində ən yaxşılardan idi güreşçilərimiz və güreşçilərimizlə söhbətimiz bu qədər. Çox sağ olun Elnur, maraqlı söhbətə görə həm söhbətlərinizə də təşəkkürümüzü bildirir və hörmətli tamaşaçıları xatırlatmaq istəyirəm ki, Milli Olimpiya Komitəsindən Lider TV-nin efirində birbaşa efirdəyik və mən istərdim ki, daha bir maraqlı həm söhbəti tamaşaçılara təqdim edir.